Kanala abone olmağı ve bildirişler açmağı unutma. Sus, girme, getme ora. Bla. Bla. Hekayeni oxuyum sizə. Deməli biz gecə smenində işləyən polis idi. Kimsə sürəti aşdı, avariya elədi. Biz getdik onun arxasıca. O da getdi ardasa gizləndi hansı evdə. Biz onu gedirik axtarmağa. Nitek. Babaş, bir dənə tərcümə elə. Babaş, bir dənə ey babaş nədir? Mağ, bir dənə səsləndirmə elə də bu köhnə VHS səslərlə. Amma Azərbaycan dilində. Baş üstə bu dəqiqə eləyəcəyik. Ay sabah elə. Bu dəqiqə hər şey başlayacaq. İmprovizasiya elə, improvizasiya elə, davay. Hekayəni danışmışam sənə. İki dənə gözəl polis başım düşüb bu qatil dalınca. Qatil oldu, qardan bilinir. Bu da qatil. Qabaqda, Hyundai sürür özdə, köpək uşağı. Step-demdə özdə. Mən deyiləm, brat, mən sükanın arxasındaydım. Hətta sənin adın gəldi, Siyosep'dən tapıq. Gəçim elə. Qaçış 9-11. Qaçış 9-11. Sən niyə səsirəm, niyə orada? Qaçış geri. Qaçış geri 9-11-11. 9-11-11 nə, davay. Yoxmur taşıram. Məşinəm. Aa, uje, belə. Sənə polis paltarındayıq. Babaş, bir nəmət, sən mən tərəfə. Sən bəyək qızıydın axı. Gördüyünüz kimi babaş transdır. Paylaşarsan bunu. Gəlin bu tərəfə, gəlin, davay. Meşə, gəlin. Burası mı? Yapon meşəsi. Yapon meşəsidir ki. Mən ya meşə yaparsınız. Bir güzel trans. Trans da bize sənə nə olub orta? Mən, butulka tab. Ben bu dolgayı oturtacağım seni. Allah bəsdir, gəlin görün bura. Dayan, ev. Qapı açılmır. Haradasız? Qapı açılmırsa krobar tapmalıyıq. Krobar nədir? Allah o şey də, lom. Mən lapatka tapdım onu. Gördüyünüz harada, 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 harada. Maşın var. Amma götürmək olmur. Biz nə pis pis yeririk? Allah, elə bir pampersin var, pampers doldurmuş. Kərdinka. Biz niyə mal kimi meşəyə girdik? Allah, vedranı təpənə çırpın. Allah, adamın arxasıca da, brad. Təpənə çırpın. Adam niyə mal kimi meşəyə girdi? Adam bizdən qaçırdı ona görə. Heç kimi qorxulu film izləməyib yəni adam. Var da, brad, elə şeyi izləməyən. Brad, qan, qan. Ərqə qapıdan girə bilərik. Qan, həblə, qan. Ups, girin, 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 girin. O, pink nə qəşəkdir? Brad, mən girməyəcəm içəri, mən götümü çöldə tapmamışam. Babaş. İçəridə peçəni var, ay sal, davay get. Ay, bilə, çox genişdir. Ay, bilə, qan. Bu, sırfdır, mən sənin arxanca girəcəm. Gəlin roleplay oynayaq, Brad, gəlin roleplay oynayaq. Biz üç dənə polisik. Biz nə varmalıyıq, məqsədimiz nə varmalıyıq? Brad, adamı tapmalıyıq. Öldürməliyik, yoxsa prosto tapmalıyıq? Allah hələ bilmirik, tapanda bilərik. Zəng edəcəyəm, amma zəng eləmir. Septim, bura bax. Septim, septim. Ala bankaya yemək ye. Pusursuz, ala belə. Ala. Coca-Cola içmək istəyirəm. Ala kvas iç. Qapını açdım, ə buradan, gəl köməyə. Orada nə? Ala gözdə, çölə açdın qapını deyəsən, gəldiyim yerə. Biz getmə, xiyar. Tək getmə bu oyunda. Bura gəlin, bura gəlin, bura gəlin. Uyum da, bu nədir, bura nədir, bu nədir? Hamam, girsin. Bura tuvalet, tuvalet görmürsən, bura nədə? Ola, tuvalet. Uzanlılar teknologiyası. Bura nədə? Burak, mən bura tək gələn dövrəm. Bir dəqiqə, bu ev valıcı gör sən, Raxçol, dəyəm. Səbiş yol burdandır, bax, səbiş. Mağ, gəl bura, babaş. Allah, haran açdın? Televizor tapdım, bunu sataram, bax, mən qəşək. Gəlin arxamıza, gəlin arxamıza, burada yer var. Uy, uy, bula. Nə oldu, Burak? Sevdim, saati görüb qorxdu. Sən. Aa, burdan keçid var, lol. Kitabxanadır bura. Valla, sənkin bayaqlar... Bura, butulka axtarırdıq bayaq. Sio, tapdıq, axtardığımızı tapdıq, gəlin. Babaş, getdik, butulka tapdıq, getdik. Qan kreci fikir verdiniz heç. Qayıtdıq meşəyə. Tutuldum falan. Washington Post. İndi ruh görəcəyik biz. Bu yaqın bu 4 Beatles. Uşaqdan biri olub. Beatles-dır bu, ha. Beatles? Bu 4 uşaqdan biri olub yaqın. Aha, Beatles-dır, bilət bu. Bunlardan hansı John Lennon idi, ha? Beatles-dır. Təsəzəm Beatles deyil, hansı Levi Qaqaşlardır.
Çeska baba. Ha bu ne labirint ev? Dead Soul'dan bak bağlıdadır. Abi bu değil. Bu arada bazı... Burad bu orta şey yapıyor. Orada SSR'de olan et seçen. Aha! Buraya bakın. Putulka soldan geldi öz özüne. Bak öz özüne geldi bura. Kaydıram. Aa SSR'de olan et seçen. Aa sen ölümün gitti. Ama deyorsan et teknik ve poğ çekilir. Görünürek dedi. Aa Tanik. Tanik'e bakın. Çoğuna şeydi o Armeyski. Oy bula korktum. Askerlikte olan Tanik'ler. O adam. Bile daha gidebilir. Şurada öldü yani. Vay bile. Protokolunu yazdık. Gelirik. Protokolu yazdık. Bize oğlu da yazdılar. Bu da taptı. Batanım. Batanım yüce tıram. Şu oyun kurtardı beyler. Şu kurtardı. Ne tez? Burada da kapı var. Bağladı burada. Ha, yakış. Bunun bazına da o. Telefon. Götürme. Götürme. Ben bilirim götürenden sonra ne olur. Götürme. Ben de götürürüm. Götürdüm. Eh ya. Sen bir hafta gömdüm. Oturlar ağzınıza. Sen bir hafta gömdüm var bize. Allah kasete zaten bakmamışım. Ne bir hafta ömür. Bırak zengi götürdünse sen pokundu hocam. Gəlin qabaqda qapını açın. Baxardın ha, baxardın ha. Gəlin qapını açın. Qorxulu şeyə görmək üçün biz bir fanar açmışıq. Gəlin söndürəyini elə gizləyin. Qorxulu şey gəlsə də görməyək. Prosta işin olmasa da işini görəm. Tapanmayacaq. Şey, intellektual, yüz falan. İntellektual et olur. Yuxarı baxırsın. Keç. Ala burada tapdım yer keçid. Gəlin. Aha, gəl. Bax burdan keç. Elə bütün pox püsürdə bu tapır ha. Maqa bax. Girirdi, girmədi. Sən sən nə girib belə bütün pox püsürsən tapırsan. Aa, buna bax qapını bağladı ki, o millət. Get, gedin, gedin. İrəli gedəmək istəmirəm, get. O şo qova getmə. Ay da yaxşı da pişin. Ay Mən bunu gizlətdim, brat. Mən bir dəfə o telepuzikləri oynuyorduk, orada çox qışqırırdım. Yadınızda dəqiq ki o telepuzikləri. Ay bilə, buna görə Outlast oynamıram. Bax, brat. Bax, brat. Bax, dedim axı septim getməlidir qabaqda. Mən dedim axı. Kişi pusiyam. Oturucam, nə olur ki, bir yerdə getməlidir. Çöl, davay, çıxıb çölə. Güzel çölə çıxaq. Çıxaq gəlin, getdik gəlin, həmən qıdmır mənə işinə. Sonu mənə, burad, mən çölə gedirəm, şu, qayıdırım evimə. The generator lever is broken. I saw a spade. Ala, ikinci mərtəbəyə qayıdıb nəsə tapmalıyıq oradan. Mən gözləyirəm burda. Gəl hə. Bəlkə burdan. Gir, Mark. Yox, siz buyurun bəyim. Gim var. Bəyim, siz buyurun bəyim. Məllim, keçin qabağa nə olar? Allah, iki dənə kişi bir deşiyə girəmir, dol. Aa. Buna görə 50 ildən başlayıb. Girin də, yaxşı, mən gedim qabağa. Mən qorxusundan. Bu da mən qorxusundan. Aa, bu səfər mən qorxadım falan, gəldim. Nəsə olsa putulkanı götürürəm də, yəni ruhu qorxudarıq. Oturmaq da üstünə oturaq. Üstünə biz oturmayaq, ruhu otusturaq bilə. Burad, ruh biz otusturacaq onun üstünə, inan. Necə də məntiq abidəsidir. Mən sadə demişəm, məndə məntiq gözləmə. Hədi, girin, da. Davay. Bağa görsün, tanımadığımız qapılardır. Xuna muxuna. I need something to cross this hole. Tərcüm elə. Mənə bu deşi açmaq üçün nə lazımdır? Aa, şkafları açın, şkaflarda nəsə olur. Ay, bu qorxublar sənə. Nə oldu? Ala şkafdan görünə çıxdı. Bu krabdan qorxubsan mən, bu nədir? Ala risk çıxdı. Niyə görə sən ağzının içinə o çıxır, amma mən uzaqdan səsini eşidib diksindim. Madam maraqlı, öz mənim də kranım titrir niyəsən. Mən elə bilirəm ki, mənə gəldin nəsə qabaq. Deyirmə bu qan, günü çıxmadan qabaq, mən niyə qorxmalıyam mən? Oy, biz baxıram ki, nə çıxdı. Ala ört bilə, gözüm görməsin bunu. Qabağa gəlin. Qabağımdan meyit keçdi.
Vedat canım çöle çıkardın. Kabağımızdan meyit kesin. Çölde meyit var. Abi olan şeydi. Abi Murat olan şeydi. Meyit keçerdi adam kabağından keçer. Meyit keçmezdi abi. Yaxşı meyit keçerdi yolundan keçerdi. Ay abi yavrucuğum. Nasıl tapdım? Ha budur da cross hole. Değişik keçmek için. Değişik keçebilirik. Murat ata yaxşısı oldu ki pencereden de bakmayın çöle. Bak kuram ki Murat lan. Haradasınız itirdim? Ah aşağı pat pat düşen pilekken. Süba burada. İtirdim sizi haradasınız? Baba şitirdi bizi. Fucking Allah yok bura gelin görmeli burada ne var. Safe'ler zat. Oh. Abi la kaminin bir, yanında ne var? Plus Marat plus. Kamin ardadı. Birin en aşağıda en birinci girişte. Ben en birinci o kamine fikir verdim. Allah bu yok olmur. Allah yok olmur. Sol düğmen koymamı. Gəlin beyler, gəlin bura. Amma nə gəlib? Düz yoxdur deyə. Nə var ki? Düz. Gedin də gedin. Gəl. Bura gəl şey. Ala onsuz da fərqi yoxdur. Ya oyun elədi ki, qorxu bir şey çıxsa üçümüzün də qabağı. Ha baş gəl, gəl. Hə daha salona görə gəl birinci sən get. Ay bura biz də maşını qabağa tuturuq. Babaşova Lenin'in heykelinden gelir ki böyle Lenin. Lenin seni korusun. Komünizm korusun babaş. Aa gitmiyor. Lenin ayağının altında kaldı. Lenin değil Washington'du. Aha! Ben bunu cross işe demektim. Aa Freud'du Freud. Freud. Rettir onu. Bakalım diyeceğim. Allah Freud'u okşuyor bilmiyorum. Freud kimdi? Freud kimdi amık? Necə taktın? Aa yoktu. Freud'a necə okşaktın? Psikoloji analiz. Psikoloji analiz. Sen hakikaten Freud'a ihtiyacın var bir dakika. Bakın yere koy görüm onu. Uy bre. Canım gitti. Amık gelin bura. Bizim o şeydi o deşiği bence bağırmak için. Bu lazımdı. Bak, bak, benim ha, yazam değil. Gitti. Ha, bunu neden götürek? Allah taş attım başına değdi ona yaygın ona göre. Amık. Ha. Amın o deşiği örtmek için bak bize bu lazımdı. Bunu neden götürek? Birini götürdüm daha yerde adıp tana. Bence biri bəsdi onun. Bence. Ben tahta götürürüm, siz qavaqda gedin. Yol göstereyim. Gel. Məni vurdun, sumu öləcəm indi. Gel. Puy. Sən qavaqda getməlisən. Harada? Ha, buradan gəlirdiniz. Burak, məndən uzaq durasın. Gəlin bura. Öldürəsən. Canım mənizə baxa bilirəm. Ay bilə, ay bilə, ay bilə, ay bilə, mən getməyəcəm ora. Yaxşı, mən gedim, mənə skrim eləsin. Gəldim baba, durun gedin. Heç nə eləmir bu. Abi onu hay gedin. Məbitdi qorxudan məbitdi. Deşiyardadır, gəlin. Amma biriniz götürün. Götürün getdik, götürün. Taxta yarımızın altında. Gəlin bura. Gör, nə ki bombalı oyunu oynayırıq. Get oynamırıq ya. Oh, öz özünə gəldi. Kesin qabağa. Ey olmaz. Açar lazımdır. Açar lazımdır. Yaxşı, gəlin qabağa. İkinci mərtəbə lazımdır, gəlin. A, pusidar. Gəlin, qapı açılmır. Burada boşdur. Ay, buradır, buradır, buradır. Gəlin, gəlin. Hara getdin aşağıya? Vallahi içəri getmiş, düzdür. Aa, məndə ping getmişdi güya, amma çox pis vəziyyətdə dəyişir. Orada nəsə var qavaqda, bəlkə gedəsə, amma yox, sağda imiş. Pəncərə, aa, pəncərə, pəncərə. Aa, burada baba çay içmiyorlar, aa, burada da deşik var. Zombi nə bir yerdə çay içərsən, zor olar. Aha, aşağı düşməliyik. Gözlər, qavaqda nədir? Tapdım. Şu unlocked. Nədə unlocked oldu? Nədə unlocked? Gəldi şeyə, motora. Ala yox. Motorun ruskasını tapmamışıq axı hələ. Bu ikinci mərtəbədə də axtarmalıyıq. Bəs nə unlock oldu? Nəsə unlock oldu bilmirəm. Yaxşı şey unlock olmaz. Aşağı da düşə bilərik, ondan sonra eləyərik. Gəlin birinci axtaraq. Yaxşı şey unlock oldu. Gəlin. Kamin, ha, kamin. Gəl qabağa. Ay, yavaşlamayın da, yarım saat uzadırsınız. Ata, hadi tez qutaraq gedək. Qoy qorxusun məni, qan var burada.
Hayat ağa tez qorxutsun zatı qutarsın. Niyəcək öldürəcək. Millət bura hara gəlmişik biz? Oradan gəldik ki biz. Gəldik. Oradan gəlmişik. Marokkaş marokka var. Çağ tapdım, nə tapdım mən? Gözdə aysa bu da açar. Tapdım açarını. Gəl açar aynadan yerə at. Aynadan yerə at açarı. Ay yox da siz özü gedin. Ala belə ayır. Am çıxın sən götür, səndə donmur, məndə donmur. Gəlin bəlkə bunu açdınız, bir görün. Ay yox, gəl gedək. Ay yaxşı gedək. Bəyəq açar deyə bəlkə bu onun üçündür, aşağı qaçar. Ala bu dana işığı yandırmaq üçün. Bəs şey generatordan da. Amma generatordur bu. Gəlin düşün. Amma qaçarsan da sən qabaqda getməlisən. Ala yolu tanımıram axı mən. Oy bla! Mən burdan getmirəm mən qabağa. Ala. Götür get bla. Bla, mən bilirəm, mən bilirəm bu xorğa necə düzəlir. Nə? Bu nədir? Başıma qonaq çıxdı. Unitazdan öldürdüm. Ala yox. Əşyalarla öldür, əşyalarla öldürəndə elə olur. Amma sən nə edirsən? Götür, götür onu. Haradadır? Ha, burada bu başın ayağım üstündə. Oh, hayır, mən burada, burada. Kırmızı kızardı. Uca heç bir qorxu görməyəcəm. Öldün? Yox, yaşadım, olsun la. Dirilmirsən? Gözdə, gözdə bax, səbiş bura bax, səbiş. Səbiş bura bax. Meydimi zorlamayın, ha, tanıyıram sizi. Yaxşı, gəl. Get də qabaqda. Səndə də açarsın qabaqda. Ala, get qabağa. Qaçar səndə. Get qabağa. Qabağa. Açar səndə dindən sonra, davay. Yarı yolu mən daşmışam, indi sən daş. Davay. Bir dəfə də məni qorxutsunlar. Daşımıza heç də çıxmadı, nə çıxsam siz səbişə çıxın. Davay da dön. Dön da dön. Af, söt, söt. Qorxulacaq məni kimsə. Amma ki, məndə ping yüksəti açar itir gözünün qabağından. Tacı çöldəyik. Get də apar o qabaqdakı generatora qoy açarı. Lever not work. Nə not working? Başın çatmır. Qaz lazımdır. Babaş gəldi. Mənim angırbağım bu. O biri dünyadan salam bilir. Bu. Mən istəmirdim. Brat, şey axtarıq, qaz balonu axtarırdıq. Qaz, nə bilim, neft, oil, nə var? Nə tapsan? 2 dənə, 2 dənə lazımdır. What the fuck? Necə biləcəyik? Brat, varsa bütün oyunlarda mən qışqıram da, bir dəfə də sən qışqır. Necə biləcəyik o? Gəlin, görün bura. Adam bir yönə oxşuyur. Hə, orada iş nə yoxdur, qayıdın arxaya, orada iş nə yoxdur. Əslində heç bəlkə də zombi deyil, oğru yalanmışdan özünü uzandırıb, başına da baltanı çırpıb ki, elə bilək ki, ölüb dövə çıxıb gedək. Bir fəsət çıxamıram. Hadi fucking shit! Səbiş demək. Qaldıq burada. Amıq dirəşdi bu. Elə yox, itələ. Tələ də oradan. Malaba. Gözlə. Nə itəliyəmiş? Hoppanıb keçəmişsiz üstündən. Yox. Hoppan keç. Ay öpürəm. Bayaqdan bir poxu eləyəmişsən. Nə silə bir yerdə nələrsə. Amma kitab tapdım. Qazın əvəzində bəs eləyər də mən. Mən də yəni. Ala qaz. Niyə uzadın? Ala qaz biri. Götür getdim. Ala aynadan atıram, ala aynadan atıram ikinci mərtəbəyə götürərik. Nə oxşuyur deyə bir baxardım. Tana. Nədir ki belə? Amma gəlin bura aşağı düşün, gəlin bura aşağı düşün indi. Düşün görüm nə var orada. Düşmür. Bu bunun üçündür, bax bu bunun üçündür, gözdə gözdə. Bu bunun üçündür, qaç. Attım, attım, leşini attım sənin. Ay çıxma gələ. Çıx təzdən qoşul. Aç. Gedin, davay. Tap, kim tapıbsa da geçsin irəldə. Kim açıb da onu? Babaş tapdı. Kim açdı? Babaş. Ana pussi sizəsiniz. Mən getdim evə. Velosiped, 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 velosiped. Qay, minə gidək. O, içəri nə zordur.
Əsr şey bunkerdir, apokalipsis bunkerdir. Şurada qalaq. Aha, nəsə benzin qalaq. Aha, ye, ikinci tapdıq, qaz. Buradı. Onda par. Maybe we need power. Aaa, Cev çöldəkini qurandan sonra bura qayıtmalıyıq yenə. Niyə? Aa, bu da tapdıq ki. Tamam, ben mən nə deyirəm, baxın da. Hə da, aparaq onu, burada gəl bunu aktiv eləmək lazımdır, gəlin. Siz çox bəxtlərində görmüşsünüz. Mən burada qalıram, aktiv eləyəcəm. Hə, sən qal orada. Əndi çox çor adamsız, əsiz. Bax, indi qaydında bizi ilə edəcək, bax. Qaydan kimi nəsə çıxacaq qabağıma. Bax, 100% deyəm, 100%. Get. Gözlə, bax, brad. Hə, gözlə elə deyil o, təzdən elə. Biraz da qalaq. Gəldim, burada bir şey yox idi, gəldim, burada bir şey yox idi. Gəldim, görüşü gedirəm. Hə, yaxşı, gəl. Gəl, söyləyə. Hə, gəlin qabağa. İndi o deşinizdən bir əl çıxardı. Aha, yanıb sönür, babaş, qabağa tez. O deşinizdən bir əl çıxardı. Yaxşı, bir dəfə mən qışqırım. Shit, I lost my flashlight. It's too dark. Nəsə gələcək. Nəsə budur? Nə oldu? Oyun, aa, ni də key deyir, gətirib key soxuram, işləmir. Açdı. Açdı. Nəyi? Qapıyı. Sən də yanımızda idin səsi bayaq. Haradasınız siz? Mən burada bir fanar var idi, o fanarın yanındaydım. Millət, haradasınız? Sizi görmürəm. Millət. Oy, nə bilim, fırran axtar bizi. Ay, bu səbləşdir deyim məni. Nə qədər yanıq sönmək olar? Sumo bilər. Bilmə, indi ki, qaşa göt... Qapı açılmır. Başqa yerə. Millət, haradasız? Yol axtarıq, sən də nəsə axtarmağa çalış. Başqa, nə baba, buradasın. Bura gəlmişdik, deyəsən. Bu ışıq məni ücəsəbləşdirir, qorxutmur, ücəsəbləşdirir. Allah haqqı. Ey bləh. Mən maraqlıdır. Dursun bir bunu nə üçün qurub? Bax, nə yeri var? Götür gedək. Burdadır, gəlin. Bax, bura qapını buranı açmaq lazımdır crossbow-un. Al, açdım. Gəlin. Fonarikimizi qaytar. Bax, qabaqda sodunan kimi ha. Yox, qorxma. Mirat, mən qaldım bu trubkancısına heç çıxamıram. Mirat. Çalış bir dənə, eş sən çalış, asan da çıxmaq, görəsən, diqqətlə baxsan. Uyay, yuxub gəldi, yatmaq istəyirəm. O qədər qaranlıqdır ki, adamın yuxusunu gətirir. Hədə bir qorxulu bir şey çıxsın bir dirə duraq, hə? Hətta qorxulu bir şey, balta ilə kimsə göt eləyibirəm. Nə zor, oyunlar. Neyə çəkilir, ayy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 y
Kuklu heç ne yoxdur əslində. Düzün desək. Ə, olsa da görməyəcəyik. Haradan gəldi bu? Qaranlıqdır. Ola nə tər sülü yolu taparam, bilmirəm nə tər. Düşün ə. Kim idi oyunun əvvəlində demişdi ya, flashlight'ı keçir, qorxulu şey olmasın. Olanı sənim. Run deyir. Run! Amık run. Abi öldük. Öldüm. Mən ya. Ay biz orada run yazdırıb. Biz niyə tupo işim aldı? Niyə mal üçün baxırıq? O nə deməkdir? Run yazır. Nə olacaq görəsən? O nə deməkdir? Oyunun deyənə kim? Oyunu bu boyda şeşdik axırda ölək. Abi nə oldu? Run'a görə hə? Run. Ala bizi daşıyırlar arasa. Run Vasya run. Ha, deyəsən belə də olmalıydı. Deyəsən. Ayo, belə də olmalıydı. Yox, amma elə heç ki çıxdı. Sən də soxdun, sən elə belə bax. Bir şey deyim, yolumuz bizə bağlıydı. Ha, getməyə yer yox idi. Elə deyəsən ölməliydi. Ha, deyəsən elə tema, yoxdur, o oyunda. Tema bizsiz nədir millət? Dan. Millət çıxmamışsın da, hə? Biz tupoyuq temodan. Ala, siz də otaqda doğuldunuz? Doğulmasam qədər.
Mən hələ də Millət, maraqlısı bir siz nədir? Oğlan dirildi, havada bozduqdu. Mən də durub baxıram sifatına. Babaş da ağzının içinə giribdi. Babaş da ağzının içinə girib düz gözünün içinə baxır. Durub elə fikirləşir hələ, loading gedir. Sen bir bakalım, septon qabaqda gedir, qaqaş divardan çıxır, septon susub baxır eləcəm. Ağlamdan da baxıram ki, babaş susub baxır da. Qaqaş mərfətli çıxıb da axı, bir və, vü, nə bilim, elə şey. Radio qulaq. Təmiz tərbiyəli bir ailə uşağı kimi çıxdı. Gəlin, əni. Da qorxutmadı axı. Elə yaxşı yazı Fran. Qoy bilə. İndi bizim ölü salımızdır. Amma bu halda fikirləkilərdir. Qoy bilə. Yoo. Kino göstərdilər bizə, qoy bilə. Birini de ben kırım. Ha, şu. Doğru. Diyasma oyun indi başlayır abi, bilirsiniz. Menga bakın. Oyun hala yeni başlayır. Oyun indi başlayır. Bak, indi bak, bazı sağa strelkı var. 100% nesil poku çaylar. Gelsin, kabağa gidin. Ay be, yıkıldım. Ben de, yoksa karanlıktı. Hamımız yıkıldız. Hala yok, abi la. Gel ha, akışık. Diyasan ölü. Ben bunu... Eskin cennete çıkmışım. Aklında görmüşüm. Ne görmüşsün? Metroda görmüştüm onu, aklınıza böyle bir sahneni. Işık. Orada da yaxşı kurtarmırdı. Abi la, meydimiz ara saparlar. Spoiler eleme brat, spoiler eleme. Metronuma. Oyna, 3 yıl keçdi üstündən. Sus. Ben yeter ki eminim. Belirsiz bir yere bak durursun kalsın. Yere yok brat, pataloka. Apatolog olsun. I need to get out of here. Ala, oyun təzə başlayır. Sən öl. Biri apar ora eləyir. Biri apar ora eləyir. Tapdım. Gözdə. Başa düşdüm. Açdım. Başa düşdüm. Açdım. Başa... Anı açdın, açılmıyor bak. Başını açdım. Ama tutdum temayı gözlə. Daşları atmayın sonra. Daşları sonra atmayın. Açdım, açdım. Bak, açdım. Ne? Haranı? Divarı. Kapını. Necə? Ala, o petləsindən çıxartdım. Elə mənə də onu fikir verdim. Baltanı götürmək istəyirəm, məni də öldürmək istəyirəm. Baltanı qoy götürürüm, ay oyun. Ay bilə, 3 dənə polis, 3 dənə polis bir dənə manyaqdan qorxdu da. Baltanı da götürmür indi, ay bilə. Yəni, mən qabaqdayım şəxsən. Baltanı qorxu götürmür ki, deyil birdən götürərəm, mənə kəsələr. Qoy öldürsün direkt ha, bezdim. Fanari kimi doğradılar, fanarikdə baxalı fanariki deyə. 2 modelli qəpiyə bazar sitordan almışdım ha. Yenə Nitseki, yenə Nitseki. Ölüm mələyi. Apple fanarik idi, iPhone arik. Gəl iPhone arik bu, gəl. Ölüm mələyi gəlir. Yol verin Shinigami-ya. Ona zor, gəl. Ağzını götürdü. I found the flashlight and gun. Mən tapdım, sağ ol deyin. Hanı qan, nəyə götürürlər? Nəyə götürür, qan nəyə götürürlər? Gəlin. F-i vurun və salam. Bəs qan? Klip yoxdur. Qan tap. Gülləmiz yoxdur deyir, ona görə çıxardan bura. Hə. Mən dedim ki, qan tapdım, söyə qurtuldu, xuy. Burad, niyə eminlə bu mod oynamaq istəyirdin sən? Nə bilim, hala top xəritələrdə idi, götürdüm, yüklədim. Hələ ki peşman, hələ ki peşman olmamışam yəni. Vallahi. Amma donur, bir də çox pis donur, çox pis donur, o əsəbləşdirir məni bizə. Bütün şey donur, brat. Bütün bu oyun həmişə donur. Yəni bu oyunda donur. Brat, bir şey deyil, donur məndə. Bax bura oyuna girəndən ilk dəfə bir dəfə də girmədim. Brat, məndə ping 90 göstərir. Ping 90-dan Liboy oyunda məndə idealdir hər şey. Bu oyunda isə qatıq-qatıqdır. Açar tapmışdıq. Yo, açar tapmışdıq. Qayıtdıq onda. Hansı xiyardı mənim arxamda? Hansı xiyardı qoymur mənim arxamda? Əlda və heç kəs deyil, qapını bağladım, qaldırış qapını araxdım. Aç qapını, açar tapmışam, aç qapını. Ay, bu nə? Açamıram, açamıram, açıram, alınmır. Sumo yığını, ay sumo yığını, ay sumo yığını, açar da tapmışdım özdə. Açar da tapmışam, yeganə ağıl başda olan bir insan var, onu da ağzına verirsiniz. Axta at biz götürək açar yerdə. Yox, məni sıxlas eləməmiş açar. Abi belki açara göre de sıkılmış sonra. Murak, açarı bırak, bak. Açarı bırak. Ben xilas edeyim sonra yolunu tapın. Xilas edeyim bilet beni. Satkın kadar. Allah açarı yere bırak, çıx da açarı yere bırak. Gör ne gündesen ki kapatın. Beni gof gedersin. Allah buradasan gof, getmirik seni çıxarmağa çalışıram.
Kanarifi de mən tapdım. Açarı da mən tapdım. Ha, açarı yerə qoy, çıx sonra götür təzdən. Gəl biz gedəsən. Mən qoydum. Aha, qoydum yerə, tuladım. Götür. Nəyə sən düzəldin? Mən düzəldim. Sən düzəldəcəm indi mən. Düzəldəcəm indi mən səni. Düzəlmədin. Şo. Gördün Murat, yenə də mən. Davay getdik. Getdik, tez. Mən zoram vuram mən. Açar da tapdım, hər şeyi tapdım. Mən krutoyam. Bu indi mən krutoyam. Şo. Sağ olun belə. Əla, mən razılaşdım. Bundan sonra həmişə qabaqda sən gedirsən. Krutoylara. Bundan sonra həmişə. Yox da, bəs də sözsüz. Gizlənməlikdir. Ha, şkafın içində. Soxum mən gizlənməliyəm. Heç kim gizlənəmədə. Ay, qapını çıxın, qoy mən sağ qalım. Yox. Bla, stiftim içəridə qaldı. Mənsə yox. Ay, oyuna görə hamımız gizlətmiş. Ay, bla, indi çıxın. İsi çəhə, birbirimizin içində. İndi güvədən qorxulu momenti yaradılır. 12 çalından mən niyə qorxulu? Ala, 3 dənə gekə kişi. Bir dənə adamı öldürəmir də. Star Trek'da bu kişi yox şükür, yadınızda və Star Trek. Daha bilmirəm, Star Trek, Mar Trek. So? I think he's gone. Need to get out. Mal, qan eləmə deyə o gördü. Mən də o getdim, deyəsə biz yo, buradan çıxmalıyım. Qoyun VHS səsləndirməmi eləyim də. Qapını aç görək, gedə bilirik. Sevdim, o bəzi yerlərdə, ha vaxt ki, o subtitr olunan yerdə biz deməyən də istəyərsən, yəni deyərsən səsləndirirəm sənin üçün özəl. Allah dayan. Mən qalmışam. Aç, qapın içində ilişmişəm, çıxamıram. Day dedi ki, bunlar yekə türməyə giriblər, qoy biraz balacası qoy. Amıq, mən... İndi səsən orada dayanır. Amıq, yaxşı qalmışam mən, tüpü süsləyir. Harada qalmışsan? Şkafın üstündə. Allah, şkafın üstündəsən. Şkafın üstündəsən sən. Niyə? Əyil, əyil. Qoy bilə! Run, ay run! Ay, mənim qabaq. Yox, elə yox. Get. Ay bilə! İndi siz öldünüz, mən isə şkafın üstündəyim hələ də, məni tapamayıbdı. Kimdə o da sən? Qabaqçıdır. Amma iş orasıdır, mən bu cındır tapamayıb hələ də. Murat, bilmirəm, tapıb tapmayıb, mən qaçdım. Kim öldürdü? Sən öldürdün. Amma mən girib təzən çıxıram, təşkilən tam tərsində. İkinci adı. Hardasan? Plakənlə. Hardasan? Mağın şkafa girdiyi yer var idi, ha. Ha. Oradan qapını aldı. Fuck this shit. Qapını açıb indi çıx səhətə suyacam. Belə özü əsəbləşirəm buglara görə. Oyun özü modun özü zordur, buglara görə əsəbləşirəm. Gördüm sən. Hayat Turan Tuze Kar. Oha. Niyə çöldəyik? Çünki qardaşınız sizi çıxardı. Siz nə oldu bayaqdan? Mən üzr istəyirəm, baga girmişəm. Hala içsə girirsən də ona görə, mənim içimə girirsən belə pis çıxmasın. Axır ki polis ağıllandı ki maçdan ölmək lazım. Bu hekayə burada bitir. Polislər xilas olurdular. Ay bir adam. Ay yox. Jonisis burdadır. Jonisis burdadır. Qaçın. Jonisis tutur sizi. Nəyə gəlmişdik, nəyə gedirik? Buna əlindəki çubuqdan qorxuruq səncə. İlə geç yox çıxdı. Səsləndir manyakı. Şu? Qaçış yolu 911. Şu? Gel, gel, gel. Ala, mən niyə elə hiss eləyirəm ki, mənə soxuş gəldilər?